Herkese selamlar. Bu dersimizde, ikinci dersimizde yani Java'da array'leri göreceğiz. İlk önce array'leri izah etmeden evvel array klasını oluşturaq. Kesin dersimizde klas əlavə eləməyi görmüşdük. Eyni şəkildə buradan new Java class deyəcəyik və bunun adına array'lər, arrays deyəcəm və oluşturaq. Arrays oluşdu. Yenə eyni şəkildə keçən dərsdə gördüyümüz kimi public static void və main deyərəkdən kod yazacağımız yeri əmələ gətirəcəyik. Keçən dərs bunları görmüşdük. Bəli, kod yazacağımız yer əmələ gəldi. İndi isə keçək array-lərin nə olduğunu. Array-lər içində yazı və yaxud rəqəm və yaxud başqa tip dataları saxlayan listələrdir, sıralardır, belə deyək. Array-lərin də eyni variables-dakı dəyişənlərdəki kimi növləri var. İlk öncə array-in özünü görək, array-lər nədir? Arrays, birinci array oluşturaraqdan başlayaq. String deyək. String. Dediyim kimi, bir array-in içərisində bir çox data olur. Və array-i oluşturmaqdan ötürü string yazdıqdan sonra, dəyişənimizin tipini verdikdən sonra belə bir işarə oluştururuq. Və qabağında keçən dərsdə gördüyümüz kimi adını veririk. Məsələn, bunun adına mən deyəcəm my string array, çünki digər array-ləri də görəcəyik. My string array deyirik və bərabərdir new string deyirik və təkrardan bu işarədən açırıq. Kvadrat mötərizə açırıq və içərisinə array-imizdə, yəni listəmizin neçə dənə element olacağını yazırıq. Məsələn, mən deyəcəm 4 və yaxud 3 element olsun. Keçək indi array-imizə elementləri əlavə eləməyə. Yazırıq my string array bu formada işarə və bərabərdir məsələn string array olduğuna görə ad deyəcəyik. Məsələn, Elon Musk deyək. Və gördüyünüz kimi bu xəta verdi. Çünki biz bura array-də bunun neçənci element olduğunu yazmadıq. Array-lər elementləri birdən yox, sıfırdan başlayır. Bura sıfır verdik və errorumuz da düzəldi. Yəni, array-in sıfırıncı elementi, yəni ilk elementi Elon Musk olacaq. Keçək İkinci elementimizə buna məsələn Tim Cook deyək. Tanıyırsa sərandı bu adamları. Bir dənə də məsələn buna da deyək Bill Gates olsun bu da. String array-imizdəki elementləri əlavə etdik. İndi bunları necə çapa verəcəyimizi görək. Sort yenə təkrar sistem out println deyirik. Burada string array-imizin adını veririk ilk öncə və təkrardan kvadrat mötərizə açaraqdan içərisinə neçənci elementi çapa vermək istədiyimizi yazırıq. Məsələn, 1 deyək. Burada bu element nömrələrinə uyğun olaraq yazmalıyıq. Proqramımızı işlədək. Görək çapa nə veriləcək. Proqram işlədi və gördüyünüz kimi çapa Tim Cook-u verdi. Eyni istədiyimiz kimi. Burada gördüyünüz kimi Tim Cook'un sıra nömrəsi 1-dir və mən də çapa 1-i verdiyimə görə Tim Cook'u çapa verdi. İndi keçək
bir tane integer array'i oluşturaq. Yine aynı string'deki kimi kvadrat mötözü açırıq ve adını deyirik. Buna da deyicem my integer array, yani integer array'im. Tekrardan new, buna da int deyirik. Bunu da içerisine neçə dənə element olmağını istediğimizi yazırıq ve yine de 3 deyirəm. İndi buna da tekrardan elementler əlavə edəcəyik eyni string array'deki kimi. My integer array 0 deyək. Bərabərdir. Məsələn, deyək 30. Buna integerlar verəcəyik. Integer array olduğuna görə. Yəni rəqəmlər. İkinci elementimizə deyək 40. Və üçüncü elementimizə də deyək 50 eyni şəkildə. Və yenə çapa bir dənəsini verib yoxlayaq. Bu dəfə çapa verək 0-cı elementimizi. Görək çapa yazdıracaq mı? Run elədim və gördüyünüz kimi çapa Tim Cook'dan sonra yenə 30'u yazdırdı. 0-cı element demişdim və 0-cı elementimiz 30'du eyni şəkildə. Bunu da gördük. Bu dəfə array-lərin başqa cür yazılışını göstərəcəm. Təkrardan bir dənə daha integer array oluşturacağım. Adına my number array deyəcəm. Yəni mənim rəqəm array-im. Bunun yazılışında neçə element olmasını istədiyimizi yazmayacağıq. Fərqli bir şəkildə bu mötərizdən açıb içərisinə də direkt olaraqdan elementləri yazacağıq. Məsələn, deyək 1, 2, 3, 4, 5 deyək. 5 dənə element olsun array-imizdə. Və çapa yazdıraq bir dənəsini. Çapa yazdırma forması eynidir və istədiyimiz indeksə uyğun olaraq elementi çapa verəcək. Məsələn, burada gördüyümüz kimi 5 dənə elementimiz var bizim sayımızla. Sadəcə indeks olaraq fərqlidir. Birin indeksi 0, yəni 0-cı element 1-dir. Birinci element 2-dir, ikinci element 3-dür, üçüncü element 4-dür eyni şəkildə və dördüncü element 5-dir. Biz əgər 3-ü çapa vermək istəyiriksə, 3, 0, 1, 2 indeksinə malik element olduğuna görə biz ikinci elementi çapa ver deyəcəyik. Və eyni şəkildə run edirik proqramımızı və görürük ki, 3-ü çapa verdi. Bu array-lərdən bu qədər. İndi isə ikinci array tipimiz olan array listləri görəcəyik. Listələr deyə də adlanır. İlk öncə array list oluşturaq bir dənə. Array list bu formada yazılır və içərisinə nə tip datası olmağını istədiyimizi yazırıq. Mən string yazacağım. Adına my array list deyəcəm. New array list və içərisinə təkrardan datamızın növünü yazırıq. Bu formada. Burada hər hansısa bir rəqəm və yaxud da içərisindəki bir elementi yazmağımıza heç bir ehtiyac yoxdur. Hal-hazırda içərisinə əlavə edəcəyik hər şeyi. My array list nokta add deyirəm, yəni əlavə et. Məsələn, adına deyəcəm Sirac, Siracı əlavə etsin array listimə. Bir dənə də əlavə edək nokta add deyək. Hələ ki bu qədər bəsdir. Array list oluşturuldu. Hal-hazırda isə çapa verib yoxlayaq. System out print elən dedik və burada çapa necə verəcəyik? Yazırıq my array list
nöqtə get yazacağıq. Yəni çağır, əldə et. Və içərisinə neçənci elementi götürmək istədiyimizi yazacağıq. Siraj burada 0-cı elementdir. 0-cı indeksə sahibdir. Və Seydov da 1-ci indeksə sahibdir. Mötərizənin içinə məsələn 1 yazıq. 1-ci indeksə sahib elementi çapa versin. İşlədək proqramımızı. Gördüyünüz kimi 1-ci indeksə sahib, yəni Seydovu çapa verdi. Listələr də bu qədər. Bu dərsimiz də bu qədər. Gələn dərsimizdə 2 dənə array tipi daha görəcəyik. Bu dərsdə arraylər və array listləri gördük. Gələn dərsdə də 2 array növünü daha görəcəyik. Bu dərslik bu qədər. Gələn dərsdə görüşmək üzrə.